Örnəklər çeşməsini izləyən əziz və dəyərli tamaşaçılarımız, hər birinizi salamlayırıq. Bugün danışacağımız örnək hadisə evlatları və atası haqqında olacaqdır. Bir günlərim evlatları, şəhərdə yaşayan evlatlar, kənddə yaşayan atası üçün tez-tez xəbər bilmək məqsədi ilə alıb bir telefon verir. Təzə-təzə telefonu alıb atıya tez-tez zəng edirlər, xəbər bilirlər. Aradan bir müddət keçir, artıq evlatlarının başı o qədər işə qarışıq olur ki, atadan xəbər bilmək yadlarından çıxır. Ata oğlanlarından zəng gəlmədiyini görüb narahat olur. Telefonu götürür, ustanın yanına gəlir. Usta deyir, bu telefon işləmir, zəhmət olmasa baxa bilərsənmi deyir. Usta telefonu əlinə götürür, nömrəni yığır, yoxlayır ki, telefon işləyir. Axsaqqala deyir ki, atacan, telefonunuz işləyir deyir. Ata telefonunu götürür və belə deyir. Görəsən, telefonum işləyirsə, bəs niyə evlatlarım məndən xəbər bilmir? Əziz izləyicilərimiz, valideyn bizim üçün hər şey deməkdir. Uca Allah Quran-ı Kərimində deyir ki, ata anana, of belə demə deyir. Çünki onlar sizi böyüdən, tərbiyə edən varlıqlardır. Əziz Telman dayı, bir gündə gənclərdən biri atasını qucağında aparır, xəstəxanaya aparır. Bunu görən cəmaat dostları deyir ki, bu apardığınız insan sənə yük deyilmi? Gənc baxır onlara deyir ki, susun deyir. O yük dediyiniz insan mənim atamdır. Atadan yük olmaz. Onlar bizim üçün hər şeydir deyir. Peyğəmbərimiz deyir ki, atanın evladına etdiyi dua Peyğəmbərin ümmətinə etdiyi dua kimi Allah qatında qəbul olar. Bir valideyn kimi evlatlarınızdan razısınızmı? Onlara nə dua edərdiniz? Onlara can sağlığı, uzun ömür, işlərində də müvəffəqiyyətlər arzulayaram. Nə gözəl. Diriyə can sağlığı, ölülərə rəhmət deyərdim.